Göyçayrayonun bəzi kəndləri hələ də tam orta məktəb üzrünə həsrətdilər. Belə ki, rayonun 64 kəndində 4-ündə məktəbin olunması burada yaşayan uşaqların təhsil əldə edilə bilməməsinə səbəb olur. Digər kəndlərdə olan məktəblərin vəziyyəti isə tədris prosesinin keyfiyyətini sual altında qoyur. Alkənd məktəbi də görünən yola nə bələdçi məsələsinin bir daha özündə təsdiqlənmiş olur. Kənd sakinlərinin sözlərinə görə bu vəziyyət artıq 60 ildir ki mövcuddur. Uzaqlıqda yolu, bak, birinci, üçüncü, dördüncü sinifdən sonra uşaqlar hamısı gedir qonşu kəndə 12 kilometrə. Bu 12 kilometr yolda bu maşın nəqliyyatı gedə bilməyən yolları uşaqlar peşkom gedirlər. Vəziyyət çox ağırdır bizim kəndimizdə. Yəni bu kəndin məktəb problemi birinci növbədə ağırdır. Uşaqların təhsili ilə əlaqədar, ondan sonra uşaqların gələcəyi ilə əlaqədar, yəni problemimiz budur. Məktəbə baxış zamanı məlum oldu ki, 4 otaqdan ibarət bu köhnə tikilinin bir otağı kitabxana, digər otağı isə tibb məntəqəsi kimi fəaliyyət göstərir. Köhnə tikilini isə hər an uçmaq təhlükəsi elə onun ümumi fasadından görünür. Bu səbəbdən 130-dan çox şagird yaşadıkları yerdən 15 kilometr aralıda olan Mırtı kənd orta məktəbinə üz tuturlar. Bu isə çox vaxt şagirdlərin, xüsusilə də qızların məktəbdən yayılmasına səbəb olur. Sonra uşaqların sayına görə paralel siniflər gedir. Məsələn, 1 ilə 3, 2 ilə 4. İndi gəlin hesab eləyən görən ki, 1 ilə 3 ilə 2 ilə 4, biri 500-sə 5 keçir, biri məsələn başqa fənd keçir. İndi görə bu uşaq hansına qulaq asar? Hər şəkildə şəkil çəkənə qulaq asacaq da uşaq. Başqasına qulaq asa bilməz. 6 ildir ki, sakinlərin aidiyyatı qurumlara etdikləri müraciət isə cavabsız qalır. Bu binada bizə məxsus olan 2 otaqdır. Bu 2 otaqda 2 müəllim məşğul olduq. Birimiz 2-4-cü siniflə məşğul olur, o birimiz isə 1-3-cü siniflə məşğul oluruq. 25 şagird təhsil alır, amma onun elədir ki, 4 siniflə məşğul olmaq mümkün deyil, 2 siniflə məşğul ola bilirik. Komplektli məşğul oluruq. Aha. 45 dəqiqəlik dərs müddətində mən dərs müddətinin 20 dəqiqəsini 3-cü sinifə sərf edirəm, 25 dəqiqəsini 1-ci sinifə sərf edirəm. Amma yeni dərs üsulları ilə bax, bu vaxt bölgüsü bizi qanə eləmir. Mümkün deyil ki, uşağı sən o dediyini mənimsədəsən. Çünki uşağın fikri qalır, onları dərs deyəndə uşağın fikri bu sinifdə qalır, bu sinifdə dərs keçindəyirsə, o biri sinifdə qalır. Bu da bizə çox mane olur. Məsələyə aydınlıq gətirmək üçün Göyçayrayon Təhsil Şöbəsinə üz tutduq. Lakin bir həftə çəkiliş qrupumuzu get-gələ salan Təhsil Şöbəsinin müdiri Asif Nəbiyev mövcud problemlə bağlı suallarımızı cavablandırmaqdan imtina etdi. Git, vermirəm intervyu. İntervyu vermirəm. Xəstə adamım, biz... mən sən insus kesib şey miyim mən? Bizim suallar, xaricdə bizim suallarımızı cavablandırın. Hər halda bu cür münasibət yüzlərlə şagirdin təhsilində olan bir canəlikdən xəbər verir. Unutmayaq ki, təhsil millətin gələcəyidir. Tural Türksoy, xüsusi olaraq Sivil Forum üçün.